Xırdalanda bir itlər hədsiz dərəcədə çoxalıb. Həmən itlər bir uşağı, bəylər boyda olan uşağı paramparça eləyib. Ana fəryad eləyirdi. Kim istəyirsə o videonu göndərə bilər bu adamlara. Hansı qurumlar varsa bilmirəm, kimi etiket eləmək lazımdır. Küçük heyvanlarına diqqət olunsun. Demirəm nəsə olsun, çünki bilirsiniz mən heyvanlara qarşı çox həssasım. Amma uşağı o günə qoyub ki, özümə gələ bilmirəm. Uşağın üzü, gözü, hamısı çox bərbad vəziyyətdədir. Məni izləyicilərim atıb ki, xahiş edirəm, işıqlandırın. Mənim də övladlarım var. Mənim də uşaqlarımın dayəsi var. Gecə çıxırlar evdən. Gecə çıxır gedir evinə, eşiyində deyir, afuş dəhşətli dərəcədə deyir, yollarda itlər var, adamın üstünə cumurlar, nəzarət edən yoxdur. Bu küçə heyvanlarına xahiş edirəm. Xahiş edirəm, lazımi qurumları deyin, etiket eləyin, səsimə səs verin. Bunların küçələrdən yığışdırsınlar. Cumurlar adamların üstünə, diqqətli, yəni insanlar bilmirlər, neynəsinlər. Çarəsizdirlər insan bir çoxları. Və mən bunu izləyicilərim göndərdilər, dedilər ki, Arif xan paylaş. Hələ də özümə gəlməmişəm videonu görəndən sonra. Xahiş edirəm, kimlər varsa buna nəzarət edesinlər. İcazə verməsinlər küçələrdə bu qədər itlərin gəzdiyini, uşaqlar məktəbə gedirlər, məktəbdən gəlirlər yəni.